Bugündən ölkə üzrə bir sıra məhdudiyyətlər qüvvəyə minib. Nazirlər Kabinetinin xüsusi karantin rejiminin müddətinin uzadılması və bəzi məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı tədbirlər barədə qərar etdiyi son dəyişikliyin tədbiqindən başlanılıb, Millət Vəkili Naqif Həmzəyev dəyişikliklər barədə məlumat verir. 18 yaşından yuxarı şəxslər COVID pasportu olmadan ictimai iaşə müəssisələrinə, mehmanxanalara, iri ticarət mərkəzlərinə, ali məktəblərə və orta ixtisas məktəblərinə daxil ola bilməyəcəklər. Bura xüsusilə şadlıq saralayı, sağlamlıq idman kompleksləri, restoranlar və kafelər aiddir. Ancaq gözəllik salonları və bərbərxanalarda COVID pasportu tələb olunmayacaq. Çünki burada insanlara kütləvi xidmət göstərilmir. Bununla yanaşı dərzi, ayaqqabı təmiri və digər buna bənzər xidmət sahələrində də müştərilərdən COVID pasportu tələb olunmayacaq. Vətəndaşlar rahatlıqla bu yerlərə daxil ola biləcəklər. Və əgər iri ticarət mərkəzlərinə COVID pasportu olmadan giriş qadağandırsa, onu deməyə imkan verir ki, kiçik mağazalardan və yaxud marketlərdən bizim vətəndaşlarımız rahatlıqla COVID pasportu olmadan, ancaq təbii ki, tibbi maska taxmaq şərti ilə daxil olub öz alış-verişlərini edə biləcəklər. Və bu cür müəssisələrdə çalışan vətəndaşların, işçilərin ən azı 80% sentyabr ayının 1-nə qədər COVID-19-a qarşı birinci doz vaksin vurdurmalıdırlar. 1 oktyabr tarixinə qədər isə hər iki doz vaksini həmin müəssisələrdə çalışan vətəndaşlar mütləq vurdurmalıdırlar. Bir daha qeyd edirəm ki, bütün elmi və təhsil müəssisələrində çalışan əməkdaşlar, tibb və əczaçılıq müəssisələrində çalışan vətəndaşlarımız, eləcə də digər dövlət orqanlarında çalışan bizim vətəndaşlarımız, həmçinin bərbərxana, gözəllik salonları və digər buna bənzər müəssisələrdə çalışan bizim vətəndaşlarımız mütləq sentyabr ayının, yəni bugünə qədər ən azı birinci doz vaksini vurdurmalıdırlar, işçilərinin 80%-i, ancaq oktyabr ayının 1-nə qədər hər iki doz vaksin həmin müəssisələrdə çalışan vətəndaşlar tərəfindən mütləq qəbul edilməlidir. Bir sözlə, bu günlərin pandemiyaya qarşı mübarizə aparmağın ən yaxşı yolu vaksin vurdurmaq, həm özümüzü, həm də ətrafımızdakıları bu bəladan qorumaqdır. Mən hər kəsi vaxt itirmədən hər iki doz vaksini vurdurmağa dəvət edirəm, çağırıram. Yeganə çıxış yolu budur. Gəlin həm özümüzü, həm də ətrafımızdakıları qoruyaq.